Salam aleykum. Bu nədir, bu nədir? Bəh, bəh, bəh. Adam belə yerdə durur. Lap səhər tezdən duranda, səhər tezdən bülbül cəhcəhi, ilahi pərverdigarı. Deyirsən ki, nə bu nə gözəllikdir belə. Amma hava Allaha and olsun. Yalanı yoxdur de, havadan yoxdur, hava. Bilirsən niyə oldu? Onun su dəydi ona görə. Hə, bax, Səhər İmamoğlu belə siqaretlə qəbul elədi. Su dəydi ona görə. Yoxsa... Çəkmisən siqaret? Ha, Bu neçəncidir ki? bəs elə şey olar onun bizim yol yoldaşımızdır. Ömür yoldaşı. Ömür yolu, ömür yolu. Hə, belə çəkin, çəkin. Oradan fikir verirsən. Dağın təpəsində Hamının sabahı xeyir olsun. Hə, qəşəngdir vallahi, əladır, bu nədir? Ləzzət eləyir. Hə. Dedim burada sizin bir şəklinizi çəkim orada. Getdin sən də. Gəl dur Mamoğlu'nun yanında bir dənə şəkil çəkim sizi. Hə, salam aleyküm, sabahınız xeyir. Hə, bax belə, Laçından hamıya Allahın salamı olsun. Hə, buralar cənnətdə, Allaha and olsun. O qədər ləzzətlidir, o qədər gözəldir ki. Mamoğlu məqsədli, polkovnik Rauf Əhmədovdur. Hə, gəlmişik, bax biz də belə. Hə, adam getmək istəmir ha buralardan. Mən istəmirəm. Adam buralardan getmək istəmir. Polkovnik deyir, mən getmək istəmirəm. Ha, belə yerdən hara gedəsən, hə? Buna bax, səhər-səhər saat hələ 9-10 radələridir. Bir ləzzət var. Səhər-səhər də bülbülün cəhcəhi, ilahi. Həyatdır da həyat. Doğru. Gözəlliyinə söz yoxdur da, yalanı yoxdur. Həyatdır, həyat. Həyatın bir anı. Bəh, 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 bəh. Uşaqlardan birini bu Laçına Bircə gündür gözə bilmədim deyir. Laçınsız. Deyir, bax burada da məscid inşa olunur. Allah Xudavənd Kərim Allah. Ali Baş Komandanın kürəyində Ay, Allah dursun. canını sağ Ordumuzun kürəyində dursun. Gözəllikdir də. Həm işləyir, pul olur, maaş alır. Yaraşıq verir özü. Qəşəng də işlər gedir. Laçın idman kompleksi. Qəşəng. Nəvələri. Köydə parkdır da Laçının özü. Doğrudan da parkdır. Cənnət deyil, cənnət. Cənnət. Elə bir buradan qısalasan, gəl bir də qalar. Tamam, cənnətdə. Şükür sağ ya Rəbb. Bu günlərə şükürlər olsun. Ya, işləyirlər, halal valla. Yaşıllaşdım ha. Yol var, yol var, yol var. Həkəri, Yol var, yol var. insanlar dincəlir. Ama elə bizim qabaqda təzədən çıxacaq. Bildim, gördüm o peyzajı. Qəşəngdir buna bax hesab. Qəşəng də körpü düzəlib çayın üstündən buna bax. Hə, bəh, bəh, ləzzət. Camaat yatır. Hansı ayda? Ləzzətli çaydır. Burada nəsə eləyəcək. Burada da çinməzdir də. Otel eləsələr burada. Sus kəndi. Gözəl Laçın, gözəl Laçın. Hələ qoy Kəlbəcər tikilsin, isti su düzəlsin. Ay daha bir daha. gözəllikdir ilahi bunların hamısı. Bu nə gözəllikdir belə ya Rəbbim. Şükür sağ, şükürlər olsun sahi Xaliq. Gəl ay oğlum. Doğrudan da gözəldir. Naturaldır, gözəldir. Naturaldır. Həkəlinin qırağı. Şey, hara baxırsan piyada körpüləri, gəl dincəl də, gəl dincəl, vallah. İnsanlar da istirə. Hara? Bax görürsən bax son küçələrə bax. Keçərik ora. Nə olub? Güya qabaqda yoxdur. Prosto getmədik biz. Hər cürdə plaşatka var. Belə uşaq oynamaq üçün. Bütün şərait var orada. Ha buna bax. Həkəl işte. Bura balıq olur. Olur. Ha. Özü də farel olur, qızıl balıq. Ha, orada. Soyudur. Get özümüzü. Həyatdır, cənnətdir, doğrudan da. Nə bilim, qurban olum Allah'a. Vətənin gözəl vaxtıdır, vallah. Hələ gör nələr olacaq bundan sonra. Heç nə, qurban olum Allah'a. Bu günlərə şükürlər olsun. Şükürlər olsun. Biz dərdin ayrı cür çəkirdik vətənin əvvəllər. Amma indi bu gözəlliklə, bu yaraşıqla da nə bilim, daha hansı dərddən demək olar. Allah bax o yumruğun ətrafında milləti həmişə bir eləsin. Daim bir eləsin. Onda hər şey olacaq. Allah Ali Başkomandanın kürəyində dursun. Ordumuzun kürəyində dursun. Xırda-xırda da balıq sürüləri var. Farel. Gözəlliyə bax, ilahi pərverdigara, bu nədir belə? Bu nədir belə, buna bax. Hamısı heyran olub, ey. Heyran olmalı yerdir. Çox gözəldir, çox. Çox möhtəşəm düzəlibdir doğrudan da. Vallahi halaldır, halaldır qardaş, halaldır. Eşq olsun, vallahi. Qəşəng də yerlənə adam gedir bu körpünün üstündə. Hə, vallah. Allah'ım olsun. Adama da bir lezzet eləyir oradan da. Lezzet alırsan da buna baxırsan orada. Düz elə suyun içindəsən də. Qəşəng, qəşəng. Qəşəng, ləzzətli. Çox gözəl, çox. Bunlara baxarkən nələr var? Hə, üzü günə prosto bunda düşmür. Hə, buna bax, ləzzətli, ləzzətli, vallah ləzzətli. Bu nə də belə qəşəng, super qəşəngdir. Mamoğlu da suya həvəslidir ha. Oy, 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 islandım mən. Hə, gəl, gəl, gəl Mamoğlu, gəl. Elə bil aralıdan tuşlayırlar adamı. Buna bax ey sən Allah. Gözəlliyə bax ey. Bəh, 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 bəh. Hər altı bir cənnətdir. Zibili bax Hə, bura. deyir ha, bax bunlar da öz maşınlarıyla. Həm yatmaq yeri, həm də ki, hə. Əladır, gözəldir. Allah. Hə, burada tarixi bir araba. Deyirəm Allaha qurban olum. Elə çox deməyək də, deyək lap 100 il, 150 il olsun lap. Gör 150 ildə insan hardan hara gəldi. Bax var idi bura, arabalarla gəlirdilər, aylarla. Buna bax, ey. Amma indi maşınla gəldin, hər şey gözəl, hər şey əla. Gəldin gözəl vətəndə, cənnət vətəndə. Həmişə mən demirəm, biraz o qürbətdə olanlar hamısı elə oradan gələnlər də gözəl bilir. Orada böyün olanlar da gözəl bilir. Ən çox da mən Rusiyanı nəzərimdə tuturam. Ən çox da mən Ukraynanı, Belarusiyanı nəzərimdə tuturam. Orada çətin həyatlar gözlənilir. Allahın altında hamı qayıtsın gəlsin. Öz yerimizə, yurdumuza, cənnət vətənimizə. Bax belə uzanın, şellənin, kef eləyin. Valla cənnətdir vətən, cənnətdir. Hər tərəfi, daşı, qayası, yaşıllığı, hamısı. Qəşəngdir. Hər tərəf gözəldir, hər tərəfi. Hər tərəfi. Oradan saxlayıb gəldik. Keçək buradan, görək burada nə var. Çayın da üstündən hər yerdə qəşəng körpülər. Keçdən yam-yaşıldır, su dupdurudur da, qurban olum Allaha. Fikir verəysən Allah. Dupdurudur, göz yaşı kimidir, göz yaşı kimi. Allah aldı vallahi. Ha. Cənnətdir. Bax buna. Qəşəngdir, kafe, restoran. Hər yeri. Buna bax. Arada baxırsan, hələ səhərin də açılır. İnsanlar qəşəng gəzir, istirahət eləyir. Qalır, dincəlir. 1000 dənə xaricə dəyər bizim yerimiz, yurdumuz. Allah hamd olsun. Yeməyimiz gözəl, təbiətimiz gözəl, insanlarımız gözəl. Bir dənə, mən demirəm ha, hələ nəyəsə baxmamışam. Allah eləsin elə, hər yerdə qiymətlər də insaflı olsun. Narazılıq olmasın. Ona görə ki, öz yerimizdə, öz yurdumuz. Qoy insanların hamısı otura bilsin, istifadə edə bilsin. Bax bu gözəlliklərdə dincələ bilsin. Belə olsun. Banket stolu da hazırlanır hər yerdə qəşəng. Buna bax, hər şey gözəldir, hər şey. Orada lap qəşəngdir. Oradan ayna baxırsan. O çıxıb gedir. Bu niyə orada qalsın? Bu da o gecə götürüb gedəcək. İşte. Qəşəng, cənnət. Gəl, bax, dincəl, kef elə. Vallah. Həyat buradadır. Həyat. Hə buranın mənim nə tanışım? Mənim nə işim var da orada burada? Mən elə gələcəm bura. Yandıranı yoxdur ki. Polkovnik, Hələ ağraş elə. bizi işə salasan sən axırda. Bunu oradan götür. Qallam nədir? Getmək lazımdır. Bu nə qəşəng oldu. Doğrudan da nə gözəl oldu. İlahi. Buna bax insan Allah, gözəlliyə bax. Əladır həyat. Həyat. Nəyə görə getəsən ki, belə yerdə, cənnətdə buna bax. Deyir ki, Laçında deyir, yatırsan, gedəcək, daş kimi. Səhər mütləq getəcək. Bax belə, salam aleyküm. Hamıya Allahın salam olsun. Laçın dağlarında. İlahi, nə gözəlliklər var buralarda. Bax, buralarda elə bir, belə deyim, kahalar var, amma nə vaxtsa elə bir yaşayış yerləri olub ora. Özü də çoxdur. Bütün yol Qurağı. Ümumiyyətlə Zəngəzurda belə yerlər çoxdur. Hələ düşmən tərəfində bizim nələrimiz qalıb. Düşmən tərəfdə Zəngəzur, Qərbi Zəngəzur, Göyçə, İrəvan, hamısı, hamısı. Gözəldir. Bax belə dərələrə baxırsan ilahi. Deyirsən şükür sənə ya Rəbb. Oradan da nələr var. Buna baxırsan orada. Həyatdır, həyat. Sadəcə şükür Allaha şükür bu günə. Gəlmək lazımdır, gəzmək lazımdır. Nəinki buraları, Azərbaycanın hər yerini gəzmək lazımdır. Bilmək lazımdır, harda nə var, nə yox. Biraz tarixindən, biraz indiki vaxtından, keçmişindən. İndi şükür Allaha, hər yerdə yol rizlə yaxşıdır. Gözəldir, vallah. Gəldi biraz yaxınlaşdım bu kahalar. Hə, doğrudan da çox maraqlı kahalardır. Üzü o tərəfə də gedir. Hə, bax de. Bax elə orada da çoxdur. İlahi gəndalaşın da iyi nətər adam vurursa. Bəh, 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 bəh. Burada vaxtında insanlar yaşayır. Allah kürəyinizdə dursun. Başda Ali Baş Komandan olmaqla. Xudavənd Kərim Allah üstünüzdə yar olsun. Elə nə tərkin oldu da qurban olum Allaha. Bu günlər bizə şükürlər. Qəşəng dağların arasından yarılır. Görmə yollar çəkilir. Xodvi. Qoymursan ki oxudan. На нашей улице вечером темно. Волшебным фонарем светит Hə, keyfdir. E, Bəh, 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 bura bax, elə. Gözəl. Yollar da genişlənir, inşallah. Elə bir vaxtı gələcək ki, doğrudan da hə, iki palasayına iki palasa bəli, Allahın köməkliyi ilə. Hə, az bir müddətdə nə çox işlər görülür. Bəh, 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 dağlara bax, ey sən Allah. Ha, burada da parman düzəldir. Parman. Молодец. Bizdir mənə vətənim, mən bağlıyam Azərbaycana. Laçına. İşlər də gedir hər yerdə. İnjinerlər də işləyir. Orada prokurorlar var. Çox gözəl işlər gedir. Möhtəşəm, gözəl yollar çəkiləcək. Gedir, işlər gedir, proses gedir. Şükür Allah'a. Çox möhtəşəm işlər gedir. Vallahi. Allah Xudavənd Kərim Allah hamısının köməyi olsun o gözə görünməz. Onların saqətinə bütün bax bu işlər tez gedir elə. И твои теплы, а славы твои теплы. И звездами судьбы Азербайджан. А твои теплы, Азербайджан, Азербайджан, и звезда моей судьбы Азербайджан. Ey aziz aman. Sağ ol, Allah rəhmət eləsin. Aplaudismenti. Gözəldir də, doğrudan da gözəldir. Bəs eləmir, gözəl, bəs eləmir. Gözəl bəs eləmir, mən də. Bax, belə gələk şəkil çəkdirək biz. Hə, burada da qəşəng bal arısı qoyulubdur. Qəşəng deyil, oradan da cənnətdir də vallah, halaldır. Allah hamd olsun. Buna bax, ey. Gör nələr deyil, yaraşıq deyil. Sən qurban olum ya Rəbbim. Qəşəng də, ha, ləzzətlidir doğrudan da Allah hamd olsun. Bu dağlara baxırsan, yollara baxırsan, ilahi pərverdigara. Nə gözəlliklər var, nə işlər gedir, nə proseslər gedir. Ha, çox, çox möhtəşəm. Gedir, işlər gedir. Allah hamısının köməyi olsun. Gör nələr yaradırlar bax bu dağların döşündə. Böyük işlər gedir, çox. Bu yol enilenden sonra gör nə olacaq. Dağa, kəndə, bulağa. Ha, çoxlu yollar var, bax. Qəşəngdir, Bax, qəşəng. ona bax yuxarıda, levo, pravo, nə qədər yol var. Burada elə qəşəng istirahət zonaları var ki. Tırş, burada da tırşdır. Beton zavod işləyir maşallah. Ha, hayır. Proses gedir hamısı. Az bir müddətdə düzələcək bütün bu gedişatlar. İnşallah Allahın köməkliyindən. Qəşəng də işləyir. Allah köməklər olsun, Allah qüvvət versin qollarına. Ey, baxanda görüşür buradan hər şey. Hara baxırsan texnikalı. Allah köməklər olsun. Hara baxırsan iş gedir. Ancaq iş gedir, proses gedir. Hə, indi inşallah dönüb bir dənə də turş içərik. Hə, belə deyim. Buranın embleması balacadır. Amma- Karıxmayın, ay yolla gələnlər dönün bir qəşəng, qəşəng bu turşudan için. Ləzzətdir. Elə yolu da. Elə narahat deyil. Liboy maşın keçər. Yo, narahat. Hə, belə də görürsən ki, deyir, gələnlər də var. Baxıram aşağı, orada. Yəqin gəl. Spes texnikalar da orada işləyənlər. Hamısı. Gül çiçəyə bax sən Allah. Doğrudan da Allah hamd olsun. Ləzzətdir də ləzzət. Piknik eləyənlər də var, hər bir şey. Getdi o elə. Hə, var, niyə istirahət Portallar eləyənlər qutardı, var portallar. deyə. Hə, turşusu, cənnət turşusu. Allah eləsin ki, dünənləri gələndə, dünən gələndə hə, fantan verdi. Allah eləsin bu gün də olsun o. Qəşəng də dincələnlər var. Demək olar ki, Nol və demək sıfır. olar ki, bütün hər yerindən deməli bu quruyur. Ondan sonra yavaş-yavaş görürsən buradan qaynayır. Xeyli da sonra turbadan gəlir. Heç nə. Nol. Qoymurdular ki içməyə. 100 adam var. Nə yaxşı bu saççılıqdır. Böyük portallarla Ləğv eləyiblər axı Ev bağlayıblar ha. Üçündə dördündə gələcəklər də zaten. Kim? Erdoğan. Sən Allah. Yavaş-yavaş görürsən ki, qaynayır ücə. Yavaş-yavaş qaynayır. Qardaşgildən, Əmirli'dəndir. Allah hamının canı sağ eləsin. Bu günlərə min şükürlər olsun. Qəşəng, qəşəng, qəşəng. Gör nə qəşəng. Yaşıllığa bax, gülə çiçəyə bax. İlahi pərverdigarı. Keçən dəfə gələndə bu palıdın dibində Abdullayev də buradaydı. Salamlayıram Abdullayevi. Şəkil zat da çəkdirdik, qocaman palıd. Buna bax, amma quruyur. Gövdəyə bax. Biraz yuxarıda qalxırsan da əla görükür. Ey. Gülə çiçəyə bax, ey, sən Allah buna bax. Bəh, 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 bəh. Sırğa gülə deyirdilər, sırğa çiçəyi deyirdilər buna. Şükür sağ ya Rəbb. Allah hamısının köməyi olsun. Bütün nə qədər Azərbaycanda iş görən insanlar var. Allah hamısının kürəyində dursun. Tikilir, qurulur, yaradılır hər şey. Bax belə, belə. Buna bax. Bəh, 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 bəh. Turşuyun ətrafına yavaş-yavaş toplaşmalar başlayır. Orada da Nəmirli qardaşlardır. Qəşəng piknik açanlar da var. Allah hamının canını sağ eləsin. Dincəlməli vaxt belədir. Vallah. Hər şeyində, gülün çiçəyində kim belə deyimi, ümumiyyətlə ləzzət eləyən vaxtıdır. Düşüm gedim yavaş-yavaş bulağa. Buna bax. Gör. İyi qoxu hiss eləmək olaydı ilahi pərverdigarı. Adam haraları keçir burada. Bu bir damcı yerdə nələr var elə. Damcı yerdə öyle. Mən yəni bu 10 metr, 15 metr elə bir yuxarı qalxırsan nə görürsən, aşağı düşürsən nə görürsən. Ancaq zibilləmək olmuyor. Doğrudan da gözəl yerlərdir. Zibillik də yoxdur ha. Şükür Allaha. Səliqəli səhmanlıdır. Yavaş yavaş görürsən ki, hər yerdən qaynayır, hər yerdən. Qəşəng, gözəl. Bəh, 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 bəh. İnsanlar da gəlir yavaş yavaş elə. Gözəldir qardaş, gözəldir. Yaşlı bir adam. Maşallah elə gəlib gedənlər də var. Nə qədər olar burada asılsın? Bir saatda çox. Yox, bir saat. Pullarla da olmayacaq. Şuşalılar da buradadır, Şuşalılar. Qohum yox, qohum çıxdı özü də. Mözələk. Bura bilirsən nə tərdir? Tuğlar kimi, bunlar işləyən yer var. Alan Bu tərəfdə buradan belə qaynayanda yaxınlaşır. Adam elə istəyir onun ilk damcısını da çəksin. Elə gəlir damcısı yavaş yavaş. Aha, bax. Yaxalayıram. Bu qonaqlar da olsun. Gəldi çatdı. Bərdəli qardaşlar, Ağdamlı qardaşlar, Şuşalı qardaşlar. Gəlir. Deyirəm Allaha qurban olum. Doğrudan da Allah hamd olsun. Böyük möcüzədir, böyük, çox. Heç mən inanmıram ki, bu sudan İsravoçlu olsun. Mən ona inanmıram. Nə bax, vay dadı, bax, gör nə tərdə gəlir. Qalxa, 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 qalxa. Oh. İndi al qabağını. Tantana bax, elə bir motor gidiyor. Şey, güzel. Tam mümkün tutur. Polkovnik. Çəkənçi, imançı, çənçi, bəh, bəh, bəh. Ey, doldurdu yükün tutdu gedir. Ey, getdi. Yiyinəcəklər rahatlar, hamı. Əməlli başlı yiyin də İmamoğlu. Polkovnik de sразу gitti valete. Nerede valet? Geçek. Bak böyle yükümüzü tuttuk. Suya bakayım dupduru değil ahi. Göz yaşı değil. Geçek. Əvvəldən axıra kimi nətər bax o başladı gəlməyə, epizoda düşdü, əla oldu. Kim vay qardaş, o kim YouTube'da düşərsiniz. İnşallah. İnşallah. Bax belə. Buradan da dayandırdım bütün bu çəkilişləri. Allah hamıya can sağlığı versin, hamıya nəsib olsun. Gəlmək bu yerləri ziyarət eləmək, bu bulağın suyundan da içmək. Və belə. Qardaşlar da getdi dincəlməyə. Salam aleykum. Gözəl təbiət. Bura Şuşa təbiətinə aiddir. Laçından çıxdıq, gəldik Şuşaya. Hələ yaxınlaşırıq Şuşaya da belə deyim. Amma Allah and olsun buradan bir möhtəşəm görüntülər var. İlahi pərverdigara, dərənin dibi görünmür də demək olar ki. Demək olar ki, görünmür. Amma ən vacib olan o deyil. Ən vacib olan zəfər yoludur, zəfər. Bax bu zəfər yoludur. Daşaltı yoludur. Ha, gör haralardan gəlir. Haralardan gəlir. Allah başları başkomandan olmaqla bütün ordumuzun kürəyində dursun. Xudavəndi kərim Allah o gözə görünməz. Həm işlər getdi. Buna bax, oradan da gəlir, qalxır o tərəfdən Şuşaya. Şuşa. Gözəl, bilmirəm nə qədər görüktüyün. Bacardığım qədər istəyirəm elə. Nəsə görünsün. Amma nə fərqi var ki, baxırsan bu dağlara, bu cənnət məkana, ilahi pərverdigarı. Nədir buralar? Gül, çiçək, cənnət. Cənnət, doğrudan da cənnətdə Allah and olsun. Da indi cənnəti bu dünya ilə də hardasa müqayisə eləyirik. Bu dünyanın təbiətinlə, torpağınla, nə bilim, gülünlə, çiçəyinlə. Ona görə də burada hər şey də var. Hər şey var. Nə desən var burada. O gözəlliklərdən elə bil, təsəvvür eləyəndə elə bilirsən ki, o gözəlliklərin hamısı burada var. Başı dumanlı. Şuşanın dağları başı dumanlı. Görürsən elə o dumanı da burada doğrudan da ilahi. Doğrudan da Allah and olsun. Gözəlliyə baxdıqca adam doymur. Havadan udduqca, nəfəs aldıqca adam doymur. Nə qədər ləzzətlidir, nə qədər gözəldir. Yenə də həmişə dediyim sözdür, hamıya nəsib olsun gəlmək, gəzmək, dincəlmək, seyr eləmək. Bu gözəl, gözəl mənzərələri. Gözəl mənzərələri. Hara baxırsan, nə desən var. Börkən hələ indi çiçəkləyir. Bax, Unutmayarıq ki, iyul ayının əvvəlidir. O Tural çiçək yığan kimi mən də çəkim bu çiçəkləri. Buna baxırsan Allah, buket deyil elə bil. Qayaların altında. Buna biz motal çiçəyi deyirdik. Nə rəngdə desən gül çiçək vardı. Plaşatkalar salınır. Nə olacaq onu gələcək zaman göstərəcək. Ay gözəl yerlər, ay gözəl yerlər. Doğrudan da gözəlliyə bax ey sən Allah. İlahi pərverdigara, bax bu dağda, daşda görülən işlərə bax, çəkilən yollara bax. Qoy belə başlayaq ey. Cıdır düzünün o sıldırım qayalarından başlayaq. Bilmirəm nə dərəcədə görükəcək. Dalıncan gəlib bax, Şuşadan çıxan tunelə baxaq. Zəfər yoluna, zəfər yoluna. Halaldır vallah, halaldır. Allah sənin kürəyində dursun, Ali Baş Komandan. Allah ordumuzun kürəyində dursun. Uzanır sonra gedir haralardan çıxır o tunel. Portaqalı, yaşıl. Allah bütün şəhidlərimizə qəli-qəli rəhmət eləsin. Yaşatdın bizə bu gözəllikləri. Yaşadıq. Gəldik, gördük. Bunun hamısını gəldik, gördük. Hamılıqla gördük. Qazilər də gəldi, gördü. Belə dur qoy şəkil çək. Bəli, dur bir düşün. Aha, elə çəksin, o tunellər də düşsün. Elə dayan. Ay, biraz belə. Hə, bax belə. Düşsün də, niyə düşmür ki, ay mama oğlu. Elə videosu da çəkilir, şəkil də düşür. Dey dərələr. Bəh, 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 bəh. Min şükürlər olsun. Gəldik, gəzdik. Polkovnik də imkan vermir az çəkməyə, deyir az çək. Bax, baxacağam da sonra. Şuşanın sıldırımı. Bəh, bəh. İnsan bu lap Ha, o vaxtı burada dayanırdılar. Aşağı nə? Sağla, sağ. Hə, işlər də gedir, ey, yalan yoxdur. Hələ görüləsi gör nə qədər işlər var. İnşallah tezliklə başa çatar. İnşallah, inşallah. İnşallah başa çatar. İnşallah. Bağla onu, bağla. Meçid də tikilir, yeni meçid tikilir. Allah sən köməyin olsun, ay gözəl prezidentimiz. Allah atamına rəhmət eləsin. Qəni-qəni rəhmət eləsin Allah. Nə deyirsin? Ulu öndərə, hə, o meçid. Belə meçid olar. Ha. Bəli. Böyük tikir də. Bu sportiv Bax da kompleks. proyektinə bax. Böyük tikir, ona görə. Minarədir, qalxır deyə. Çox gözəl işlər gedir. Onların yanında ol. Görüşü də Rus'un. Bax belə. Hara çatıblar? Gözəl Şuşa. Heç mənim təsəvvürümə gəlmirdi ki, biz gələ bilərik bura. Yerlər, cəmaatın evləri. Dağılan yerlər hələ də görükür. Orada, burada. Belə ki, bu mərhələdə köçürülən 153 nəfərdən ibarət Ona görə biz sənə siz gəlin. Bunlar qalsın, bunlar qalsın. Ha, sraz. Biz gedirik də biz. ayrı-ayrı dövlət qurumlarının yeni bölmələrində tıbbi xidmət Yox, cıdır düzünə yox, ey. Biz çıxırıq işə belə. Mədəniyyət Vaxtı. Sür, sür, sür. Xurşud var. Şəhərinin Natəvan küçəsi. Neçə dənə oradadır? Biz elə icranın yanından da dönmək olardı, amma dönmüşük. Yolun hamısı bizi ora çıxardacaq. Alan getir. Hamısı qədim binalar. Nə var? DTX qədimi evləri tikirlər. Gözəl kompleksdir. Gözəl. Hə, yox, deyil, biz hara gəldik? Bizi Gövhər ağa məscid. Gövhər ağa məscididir. İndi belədir cıdır, belə. Soruşdurun Yazır, həm görürlər ki, deyil, yazır deyil mi? Hə, yazılıb ki. Yazılıb əmi ağa, yazılıb. Camaat deyəcək bunlar heç adam tanımırmış. Hə, tanımır oğlum. Proses gedir, işlər gedir, tikinti gedir, hər yerdə gedir. Az bir müddətdə bütün hamısı düzələr inşallah. Allah qəni rəhmət eləsin ulu öndərə. Allah balasının kürəyində dursun vallah. Cıdır düzünü. Yavaş yavaş da yağış dəysən. Anı cıdır. Damcılayır. Asır da, hə. Köp oldun şərəfsizlik aları. Buna deyim görün, 15 metre. Yoldakın bax belə qəşəng daş yol. Çox gözəl. Burada Cıdır düzü. Cıdır düzünün stayankasıdır. Biraz da damcılayır damcılayır. Hamı qayıdır gedir çölə, biz gedirik hələ indi seyr eləməyə. Deməli Allah and olsun. Adam sırazdır elə bil. Bax belə torpağın qoxudur, otun qoxudur. Deyə bilmərəm də onu. Açığını deyim ki, elə doğrudan da insanlar demiyorlar, biraz damcılar deyin, qaydırlar geri. Amma biz hələ indi gedirik o tərəfə, gedək. Ay, Topxana meşəsi. Bəh, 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 bəh. Belə gedirlər hamı. Bax, o da Zəfər yolu, Daşaltı tərəfdən gələn yoldur. Sağ qurban olum ya Rabbim. Allah cəm dünyasını dəyişmişlərimizə rəhmət eləsin. Uşaq vaxtından dədəm bizi gətirirdi həmişə. Ən çox da həmişə barama təhvil veriləndən sonra gəlirdik. Qonum qonşunun uşaqlarından. Allah cəm dünyasını dəyişmişlərin hamısına rəhmət eləsin. İndi qonşulardan da heç çoxu yoxdur. Allah hamısına qəni rəhmət eləsin. Gəlirdik bax bu gözəl cənnət məkanda. Bir gün səhərdən axşama kimi dincəlib qayıdırdıq Ağdama, Qiyaslıya. Belə. Bəlkə də elə bir daş yoxdur, qaya yoxdur ki, onun üstündə gəzməmiş, ayaq dəyməmiş yer qalsın. Elə gəzmişik buraların hamısını. Polkovnik qəşəng düşdü amma. Yerində oxudum. Ömrümün mənasısan, Bəh, bəh, bəh. qardaşlıq dünyasısan, Oy, oy, oy. anamın anasısan, ay gözəl Azərbaycan. Ay gözəllik. Ay gözəl. Ay gözəllik, ay gözəllik. Hə, çox getmə. Kstati polkovnikin qəşəng səsi var. Amma kefinə düşüb zümzüm eləyəndə. Hamıya gəlmək nəsib olsun. Ən çox da Allahdan arzu eləyirəm. Nə qədər qürbətdə olan canciyərlər var, qohumlar var, dostlar var, tanışlar var, soydaşlar var. Hamısı gəlsin. Bax bu gözəl cənnət məkan vətənimizə və elə burada da yaşasın. Cənnətdir, vallah cənnətdir. Mamaoğlu da oradan çəkir. Gəlsinlər, hamısı gəlsinlər vətənimizə. Cənnət məkan vətənimizə, vallah. Şükür Allaha. Hər yer özümüzdə. Bütün torpaqlar alınıb, şəhərlər, kəndlər alınıb. Allaha and olsun belə baxırsan, deyirsən, İlahi Pərverdigara bu nə gözəllikdir. Bu nə gözəllikdir. Vətənim verdi mənə nan-ı nəmək. Vətəni sevməmək. Bax belə. Nə demək qəmbər? Hə, buranın sıldırımları da elə belə sıldırımlar da öyle. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Buraları gəzmək ləzzətdir. Amma bax buralarda, bax bu sıldırım qayalara dırmaşmaq da doğrudan da elə belə iş deyil. Halaldır igidlərimizə. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Haralardan gəlib, qalxıb bax bu Şuşanı fəth elədilər. Allah uzaq eləsin. Gör nə tər sıldırımdır, ücə. Dərənin dibi, Daşaltı çayı. Şırıltısı da eşidilir. Bax belə, bax o qayalardan dırmaşıblar. Belə. Belə. Allah hamının canını sağ eləsin, hamının işini avand eləsin və hamıya da gəlib bax bu gözəl cənnət məkanı seyr eləmək nəsib olsun inşallah. Gəl buralarda oturasan. Hər yeri gözəldir.